Come, let's play. Ayda. Şelale. Ay kız. Ay kız haradasın? Ay. Şelale. Bunu kim attı? Bunu sen attı. Ben seni göstereceğim. Bunu kim attı nene? İndi ben sana. İndi ben sana göstereceğim. Ay kız. Ay kız. Ay kız. Ay kız. Ay kız. Bayram da olmaz axı. Yaxşı. Hoş gördük sizleri. Dünyamızın efrində bayram günündə yenə sizinlə birlikdəyik. Novruz bayramınız mübarək. Görək gör, əziz qonaqlarımız gəlir. Bax, bax, bax. Deyirəm, bu bayram 100% Rasimin bayramıdır. Bugün nə od, alov var, bu bayramda var. Rəng var, istilik var, nə desən bu bayramda var. Ümumiyyətlə, bu bayram sənin üçün nə deməkdir? Novruz bayramı Azərbaycanın milli bayramlarından biridir. Hamı kimi Novruz bayramı gələndə bahar gəlir. Hər bir Azərbaycanlı, hər bir müsəlman bu bayrama sevinir. Necə deyərlər, Novruz bayramında od var, od göstərir. Odla nömrələr olur, odun üstündən tutulur. Biz də bu Novruz bayramında odlarla nömrələr göstəririk. İlham Rüya! Novruz bayramını necə qeyd edəcəksiniz? Mən də ilk növbədə bütün tamaşaçıları salamlayıram və qarşıdan gələn bu Novruz bayramı münasibəti ilə əlbəttə ki, təbrik edirəm. Gördüyünüz kimi, bax, dəflə, qavalla gəlmişik, gözəl sazlı sözlü rəqslərimizlə gəlmişik. Əlbəttə ki, biz də bu əziz bayramda əzizlərimizi, doğmalarımızı gedib görüb, yad eləyib və bayramlaşacağıq inşallah. Və əlbəttə ki, hamı kimi biz də tədbirlərdə, kütləvi konsertlərdə, bayram şənliklərində iştirak edəcəyik və hər bir kəsin evi, süfrəsi, ruzili bərəkətli olsun. Bunu arzu edirəm. Mən də təşəkkür edirəm dəvətiniz üçün. Bütün Azərbaycan xalqının bayramı təbrik edirəm. Evlərinə ruzi bərəkət arzu edirəm. Maşallah, oxumağa səsin, necə deyərlər, ifa eləməyə qavalım var. Amma yenə də bu meydan, bu şeytan, bu reyya, bu ilham. Buyurun, necə deyərlər, elə rəqs edin ki, elə bizə ilham verin ki, bilək ki, bunu biz röyada görmürük, gerçəkdə görürük. Buyurun. İnşallah, siz elə bunu həm röyanın, həm də ilhamın ifasında görəcəksiniz. Buyurun.
gözeller gözeli, özü de güzel, ruhu da güzel, hasiyeti de güzel. Elə əlində xonça görürəm canım mənim. Elə əlindəki gördün də İlham, xonçası da gözəl. Hə, buyursun bura Yaqut. Nəriman təbii ki. Ay, çox sağ ol. Ceydan hara ceydanıdır, tamaşadır güzel seyranıdır. Allah bu ceydan hara ceydanıdır, tamaşadır güzel seyranıdır. Ceyranıdır da. Təbii ki Azərbaycan ceyranıdır. Bax biri bu rüyadır. Yəni gözəl göyçək rəqqasəmiz. Biri də bax bu rüyadır. İki rüyan arasında bir arzu tutun. Ay Allah. Mənlə şəlaləni həmişə mehriban elə. Ürəyim o qədər doludur ceyrana görə. Allah bizi mehriban eləsin, bütün xalqımızı mehriban eləsin. Amin. Amin, amin. Təbii ki biz mehribanıq. Çəkişməsən. Ha, rüya. Dizi el arasında mənə də rüya deyirlər. Amma ki adım ceyrandır. Deyirəm, bax rüya, bütün günü bayaqdan İlham gəldi döşünə döydü. Bu tədbirdən, bu tədbirə, tələsirik bu tədbirdən, başqa tədbirə. Xanım sandı. Qaşın, gözün, özün, duruşun, baxışın. Yəni sən heç ömründə o şəkər buranın kənarını belə... Yo, bəs bayramda biz üç bacıyıq. Yığışırıq evlərin birinə, mütləq yəni bayram... deyirlər ona. Nemətlərini hazırlayırıq. Bax götür. Götürdü. İndi Ceyran necə eləyək? İlhamla rüya yoxsa aralarına girim? Nə fərqdir? Məsləhət sənindir.
Çünki bu onun uzmanı sənsən. Onda belə eləyək. Bundan biri də sən götür. Sən İlhamla, mən Röyayla. Amma uduzma ha, uduzsan. Ay, boynumuz olacaq. Bunlar nə desə biz onu eləməliyik. Hə, sən İlhamla, mən Röyayla. Amma uduzsaq cəzanı biz çəkəcəyik. Ona görə diqqətli ol. Arxasını çevir, arxasını çevir ay qız. Ceyra, sən mənə borcdusan. İkinci şans. Sən vur. Aha! Heç heçə. Heç heçə. Röya. Ay. Sənin də ay, Röya uduzdu ay Allah. Bəs deyirdin ki, mən toyuqları görmüşəm, hörmət eləmişəm, yumurtalar elə olacaq ki, daş kimi. Ay qız, nə fərqi? Əsas odur ki, utduq da, utduq. Başa düşdün, özüm elə elədim ki, şübhələnməsinlər. Hə, qona. Başa düşdün. Hə, başa düşdün, başa düşdün. Röya, Röya. Mən hakiməm. Yanıltmaz istəyirəm. Abbas aşbaz aş asmış, aş asmışsa da gec aşmış, az aş asmış. Bahar gəlir, yaz gəlir. Axışda. Bir əlində saz gəlir. Axışda. Akışta, sakalı it kuyruğu. Akışta, geçer bir oyun eyler. Akışta, kuzunu koyun eyler. Akışta, azizim olmayaydı. Akışta, saralıp solmayaydı. Akışta, bir ayrılık bir ölüm. Akışta, hiçbiri olmayaydı. Akışta. Dətən qadınlar pişirirlər, düşürürlər, nə bilim, naxış vururlar, nə inirlər. Bəs bu kişilər nə inirlər? Elə yiyirlər, içirlər. Ən çətin işləri kişilər. Elə düz deyir də, ən çətin iş də bizim üzərimizə düşür ki, biz bazarlığı eləyib gətiririk ki, xanımlar da evdə əziyyət çəkib, xonçanı hazırlayırlar ki, bizim də üzərimizə nə düşür? Gəlib yemək, o təamlardan yemək, çox sağ ol demək. Bəli, bəli, bəli. İndi bura dəvət eləyirəm gənc müğənni Vasif Şahbazı. Buyursun bura, öz də xonçayla gəlir. Gülləri ötürüb ay eyləyib sən Nə zaman bitəcək bu dəli sevgi Bu eşki gönlümə pay eyləyib sən Hicranı ömrümə tay eyləyib sən Gülləri ötürüb ay eyləyib sən Nə zaman bitəcək bu dəli sevgi Gülləri ötürüb ay eyləyib sən Nə zaman bitəcək bu dəli sevgi Düşüb ayaqlarına yalvarım sənə mən Niyə dinmirsən? Gedirəm mən yenə dönüb gələrəm Üzməsə ürəyim bir gün deyərəm Nə zaman bitəcək bu dəli sevgi Üzməsə ürəyim bir gün deyərəm Nə zaman bitəcək bu dəli sevgi Sevgi. Düşür
gözlü bayanlarına yalvarır mı sen hemen, niye dinmirsen? Gedirem ben yine dönüp gelerim, üzmese yüreğim bir gün değerim. Ne zaman bitecek bu deli sevgi? Üzmese yüreğim bir gün değerim. Ne zaman bitecek bu deli sevgi? Sillenen yüreğim dözmeyi bakır dillenen, ne zaman bitecek bu deli sevgi? Yüreğim dözmeyi bakır dillenen, ne zaman bitecek bu deli sevgi? Ağazda son yarpak eser yillenen, bir deli yağışla yağar sillenen, yüreğim dözmeyi bakır dillenen, ne zaman bitecek bu deli sevgi? Düşüp ayaklarına yalvarır mı sen hemen, niye dinmirsen? Gedirem ben yine dönüp gelerim, dözmese yüreğim bir gün değerim. Ne zaman bitecek bu deli sevgi? Dözmese yüreğim bir gün değerim. Ne zaman bitecek bu deli sevgi? Gələn səfər, gələn Novruzda çağıranda əllərində xonça gətirdilər. Bəlkə, kız, inanma, yenə hədiyyəni verəcəm, inanma günah. İnanma, ev yox. Bizim qəlbimizin açıqlığı başqa şey. Bəli, başqa, bəli, bəli. Bilirəm, buyurun, bu sizə. Bu da sizə. Ay, çox sağ olun. Əli boş gəlib, əli dolu gedənlərdir. Bu karol, bak, bunu saxlayırsınız. Bəli, bəli, bəli. Gələn Novruzda. Bunu saxlayırsınız. Gələn Novruzda içinə şəkər bura qoyub ceyrana gətirirsiniz. Deyirəm, burada nə çatmır? Bak, kim çatmır? Bak, nə, kim? Ay qız, keçənlə kosa çatmır burada. Elə mən də onu deyirəm də. Hanı? Hanı, hə? Bəs deyirdin gələcəklə. Bəs deyirdin qonşumuzda flankəs keçəldi, flankəs kosadır. Bəs deyirdin ki, o dəbə gedib, hanı ya, hanı, bax, sən çatmır. Ay qız, buradadılar, sadəcə naz eləyirlər. Onları bir dənə belə tən, alıb belə maraqlı bir şeirlə çağırın bura. İndiyə qədər döymüşəm bu kösadan keçə. Bəli. Bax, bunu döyməmiş içəri girərlər. Bizim belə keçədən kösa çox bədəndir. Ay qız, xasiyyətləri ağırdır. Həm kösanın, həm keçənin. İndi qızlarımız başlayar. Kösan var yaxındadır. Haqışda. Xurcunu var buradadır. Haqışda. Xurcunu tez doldurun. Haqışda. Hayçı yedər. Buradadır. Buyur, şan kösanın içində. Bahari, ay bahari, tüller tüller nubari, ay nubari. Bakız Nevruz bahari, ay bahari, tüller tüller nubari, ay nubari. Bahçamızda gül olsun. Ana gül olsun. Gül olsun, bülbül olsun. Ana gül olsun. Yan olmasın, bal olsun. Evdəkilər sağ olsun. Xanım, xanım, xanım dursun ayağa. Kösanı payı versin. Verənə oğlan versin. Verməyənə qız versin. Verənə oğlan versin. Hay, verməyənə qız versin.
Bela bir günümüzde isterliler görüşün. Bela bir günümüzde isterliler görüşün. Oy Nowruz Nowruz bahari ay bahari. Güller güller nübari ay nübari. Nowruz Nowruz bahari ay bahari. Güller güller nübari ay nübari. Ay hoş gördük. Hoş gördük. Mübarek olsun. Ay biz gene para çıkmışız. Ay keçer. Ay çoz. Ha, ay çoksa. Dünyanı gezmişik. Öyle bir cin neyse bile. Çok ay yakın çosa, bile. Ay çoksa. Yedi bura. Dünyanı geze geze. Gelip Dünya TV'ye sıkmışık. Ha. Ha. Ben buna Dünya TV'di. Benim bak döne buyursun gelsin bura Sevda Hanım Kazımova. Ay Ceyran. Aa, bunu Sevda xanım gətirib. Baxın mənim üçün. Ay qız yox, əli boş gəlir. Əli boş gəlir. Görürsən o yoxsul şəkəri bura yeyirəm. Görürsən də? Tapışırmışam. İndi soruşmayaq, soruşsa bəhanə gətirir. Bilirsən də, müğənnilərin bəhanələri həmişə hazırdır da. İndi bura dəvət eləyirəm. İndi bura dəvət eləyirəm. Canımız, gözümüz, gözəl insan, dostumuz Elxan Qaraxan oğlum, buyursun. Açıldı güller çiçekler, kavuştu sevilen sevenlerle. Etilendi hoş az hoş dilerler, haradasan sevgilim tez gel göğüşler. Yaz geldi açıldı güller çiçekler, kavuştu sevilen sevenlerler. Etilendi hoş az hoş dilerler, haradasan sevgilim tez gel göğüşler. Şafağını yere yayanda, kızıl gül etine koyanda. Güneş şafağını yere yayanda, kızıl gül etine koyanda. Bensiz tenha boyu bükük kalanda, haradasan sevgilim tez gel görüşelim. Bensiz tenha boyu bükük kalanda, haradasan sevgilim tez gel görüşelim. Haradasan sevgilim, haradasan sevgilim, haradasan sevgilim, tezgah görüşer. Haradasan sevgilim, haradasan sevgilim, haradasan sevgilim, tezgah görüşer. Sen sevgilim,
gel görüşelim. Hardasan sevgilim, hardasan sevgilim, hardasan sevgilim, tez gel görüşelim. Hardasan sevgilim, hardasan sevgilim, hardasan sevgilim, tez gel görüşelim. Hardasan sevgilim, tez gel görüşelim. Hardasan, hardasan, hardasan sevgilim, tez gel görüşelim. Nowruz bayramından hansı xatirələr yaddaşında var? Ümumiyyətlə, hər il Nowruz bayramında... Hansı bir hadisə baş verib həyatında Nowruz bayramı ilə bağlı? Əsasən Nowruz bayramında xatirələr uşaqlıq illərində qalır. Papaq atmaq, necə deyərlər, orada uşaqlarla uşaqlıq vaxtında ocağın üstündən tullanmaq, belə bir şeylər. Uşaqlıq xatirələri daha gözəl olur Nowruz bayramında. Yumurta döyüşdürən qladiatorlar. Demək, bizim rejissorumuz Röya və Odalov Rasim. Buyurun. Eyb yoxdur. İki dəfə şans verib. İndi o bir tərəfi də. Mən qalib gəldim. Biz hamıya bir gözlə baxırıq. Röyanın cəzası bugünlər rəqsdir.
Qalovdan dostluq eləyirsən? Artıq neçə ildir? 2000-ci ildən. Onunla bu nömrələri göstəririk. 17 ildir dostumuz da. Bəli. İndi kim peşman eləyib? Sən oldu, yoxsa o sən eləyib? O da mənə bir-iki dəfə peşman eləyib. Mən də çomaq əlimdə demiş odda. Bəli. Sevda xanım xonçasız gəldi. Vasif xonçayla gəldi. Elxan da xonçasız gəldi. Sən nə gətirdin? Yox, mən gətirmişəm. Mən onlar kimi simizləyirəm. Hə, gətirdim kurcunumu. Ay çosa. Gətirdim kurcunumu. Ay çosa. Hədiyə olaraq. Mən səhərdən gəlirdim. Gör, ağırdır. Mən səhərdən gəlirdim. Nəviyə rast gəlir, dedi yumurtamı bağışlayarsan Dünya TV-yə, dəvə yumurtası. Hə, dedi ki, yumurtamı... Ay çosa, bazardan aldı. Yox, hep bazardan almadım, dəvə göndərim də, dəvə yumurtası. Səhrədə gəlirdim, dəvə yumurtasını göndərim. Dəvə ilə bir dənə bunu göndərdi. Ay çosa, deyirlər yalancının şahidi yanında olardı. Çünki sən başın deməli. Yox, biz ayrıydıq, yox, mən ayrı bu ayrı. Görmək. Dedim yəqin Türk yaşıb düzündür. Yox, görmək. İndi bunu qəbul eləyək, eləməyək. Ay qız, kösadan bir tük də qənimətdir. Qəbul elədir. Yox, belə yox. Belə. Yaxşı, bununla vurum. Ağutdur o. Almazdı, brilliantdır. Bəli, bəli. Bəli, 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 bəli. İndi necə deyərlər, həm bu məharətinizi göstərin, həm də ki, bir xalq yaradıcılığı məharətinizi göstərin. Bu dağın o üzündə Haqışda, maral otlar düzündə Haqışda, mən müğənni Yaqutu tanıyıram Haqışda, nə qədər xal var üzündə Haqışda. Necədir Ceyran xanım, necədir? Haqışda mənim olsun. Haqışda, İpək tumanım olsun. Haqışda. Geyim gedim keçəcilə. Haqışda. Keçəcizdə toyum olsun. Haqışda. Yaqut xanımın xatirəsində nə qaldı ki, uşaq vaxtı ki, indi qədər yadından çıxmır ki. Çox sağ olun, çox təşəkkür edirəm. Mən də öz növbəmdə bütün burada iştirak edən sənətçilərimizi ürəkdən təbrik edirəm. Efir qarşısında bizi izləyənlərin bayramı mübarək olsun deyirəm. Bir dəfə xatirəmdə o qalıb ki, haradasa 5-6 il bundan öncə, yəni evdə anam bişirirdi şirniyyat, mənə o qədər şəkər bura qırağı bütürüb üzünə naxış vurdurdular. O, bu mən də dedim ki, heç bir şey, heç bir vaxt etmərəm bunu. Düzdür, bacım biraz elədi, sonra qaçdı, çıxdı aradan. Amma bütün şəkər buraları mən bişirmişəm. Vallahi, bax, burada gətirin, qəşəng naxış vuraram, qırağımda bükərəm. Yəni elə bilməyin ki, heç nə bacarmıram. Necə hazırlaşırsan bayrama? Hazır alırsan, yoxsa özün oturub bükürsən? Valla, həmişə hazır alırdıq, amma bu il istəmişəm ki, özüm istədim ki, bu günləri şəkər bura pişirəm, bu günləri istəyirəm, özüm şəkər bura pişirəm. Özüm naxış vuracam, özüm də quracam qıraqlarını. Aha, indi? Neyniyək, uduzduz, bir-bir. Bağa girdim üzümə, tikan battı dizimə, əyildim çıxartmağa, yarsa daşdı gözümə. Bağa girdim üzümə, tikan battı dizimə, əyildim çıxartmağa, yarsa daşdı gözümə. Oğlan heyranın olam, oğlan ceyranın olam. Oğlan ceyranın olam, oğlan heyranın olam. Gedersen yola sallam, kalarsan qadan allam. Gedersen yola sallam, kalarsan qadan allam. Köyləyi yaşıl oğlan, geyini yaraşır oğlan. Məhləmizdən keçməsən, anam savaşır oğlan. Köyləyi yaşıl oğlan, geyini yaraşır oğlan. Məhləmizdən keçməsən, anam savaşır oğlan. Oğlan ceyranın olam, ay qız qurbanın olam. Ay çox sağ olun, çox sağ olun. Ya oxusunlar şəlalə ya ceyran, ya şəlalə ya ceyran. Şəlalə də oxuyun. Hə, amma ceyran, niyə boynunuza alaq ki ceyran mahnısı daha çoxdur, seçim çoxdur. Ay qız, şəlalə mahnısı da çoxdur. Ay qız. Bilmirlər də, zəngin də axı şəlalə mahnısı. Şəlalə, şəlalə, həsrətinə düzən mənəm. Şəlalə, şəlalə, hər dərdinə düzən mənəm. Şəlalə, şəlalə, yadında mı bir gəzərdik? Dağı, bağı, ay ceyranım. Şəlalə, şəlalə, yadında mı bir gəzərdik?
ardında mı bir gezerdi? Şelale şelale. Yaşa. Ben okuma. Deyirəm, bizim bu sonalar sonası, bizim bu keçəllə bir yumurta döyüşdürsün. Buyur. Ay qız, bura bax, nə deyirəm sənə. Necə ki oturursan montajda, qayçı əlində ha. Elə elə, papağımızı yerə atma. Get, keçəl, işidirsən, necə ki bari. Ay, ürəklə də get. Mən sənə özüm elçi gedəcəm. Pontamız da var. Əla, xoşum gəldi. Nasıl tuzdur? Deməli mən. Hələ bir də. Yaxşı. Hə, mən bunu. Heç, heç. İndi nə olacaq? Nə olacaq? Başla. Koy cebini kessin, gidi gidi kazı yediye, koy kebini kessin. Seni keşele arvad eder, razısa. Yok, yok, yok. Razısa. Yok, yok. Böyle olmaz ha, şartımız var idi Ceyra xanım, şartımız var idi. Eşitmişsiniz, məsəl var, deyil, kızı ver keçənə, bəxtini Allah'tan dilə. Sənə yaylıq alın. Al, dədə qurbanın olun. Kızım sənə. Kızım sənə başmaq alım. Al dədə qurbanın olum. Kızım səni, montajçımız səni keçələ ərə verək. Yox dədə qurbanın olum. Yola gətirə bilmirik daha bu qızı da. Yox, yox, bilirsən nə var? Mən qızım, birbisi kimi, hələ 5-6 dəfə Şəlalə xanımla keçə bizə elçi gəlməlidir. Elçi daşımızın üstündə oturmalıdır. Biz naz eləməliyik. Biz qız eviyik də. Mən də keçənin xalası olaraq gedirik evə, fikirləşirik. Şəlalə xanım, eşidirsiniz də səsini? Eşidirəm. Görürsüz də necə bərbad aldadım. Nədən? Çünki o qədər bizə elçi gəlib sonra qızımıza, o qədər elçi daşı üstündə oturublar. Yox demişik, getməyəcəm. Daş atmışıq, getməyiblər. Çığırmışıq, getməyiblər. Bağırmışıq, getməyiblər. Axırda məndə səs qalar. Ay qız, mənim səsimi də yaxşı eşidirsən. Əlbəttə yaxşı eşidirəm. Bu deməkdir ki, o qədər elçiliyə getmişsin, elə sizi ağzınızı açmağa qoymayıb. Ayıblər, yox, hey, yox, getsin. Sənin xəbərin var. Bu dəqiqə keçəli göydə yox, yerdə axtarırlar belə bayram ərəfəsi tapa bilmirlər. Heç biz də razı deyilik. Bəli. Gedirik başqa yerə. Dərdindən ölür, xəbərin var? Oy, Allah, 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 mən söz tapmadım. Onun bir dənə eybi var, onun eybsizliyidir. Qızım. Çox çətin. Amma indi keçərlər çoxdur. Narahat ol. Ay kosa. Amma mən keçərdən yoxdur. Hamı yumurta döyüşdürdü. Bəs Ceyranla mən qalmışam. Mənim də həyatda arzum var. Arzum. Sən nə dedikirsiniz? Bəli. Oyunun oyununda göstərin öz yüzünü. Bəli. Hələ kim kimə? Ceyran! Ceyran! İş orasındadır ki, bu toyuğu görüb hörmət eləyib, mən görə bilməmişim. Əsələtimiz bunlar ibarətdir. İkinci şansı verək, ikinci şansı verək, görək. Əziz tamaşaçılar, ürəyim o qədər doludur. Görəm mən, neyniyim, bax bu qızdan hayfımı çıxım. Dünyanın ən xoşbəxtli adamı da ay kəsə, ay kəsə, neyniyək, bax sizlə məsləhətləşirəm. Ceyran xanımı qaşıqdılar. Ceyran xanım oradadır. Hadadır. Biz buna, biz bunu necə cəzası verək? Bax, kəsə. Ceyran xanım getdi. Yox. Ceyran xanım yoxdur. Şeirdisin Ceyran xanım. Yox, şeirdir istəmirəm. Rəqs eləsin. Rəqs. Oradan bir dənə xahiş edirəm, rəqs. Allah bu ceyran, hara ceyranıdır. Tamaşadır, gözəl seyranıdır. Allah bu ceyran, hara ceyranıdır. Tamaşadır, gözəl seyranıdır. Thank you.
Nesi? Bayramda sen necə? Qapı pusmusan? Ama düzündə. Yo, valla qapı pusmam. O elə şeyləri bilmirəm ama yumurta döyüşdürməkdir. Məsələn, o uşaq vaxtı yadımdadır. Biz o belə samadelini düzəldirdik də. Öz fəaliyyət. Allah Taala bizim xalqımıza bu gözəl bayramları dönə-dönə yaşamağı nəsib edir. Amin. Hər birinizə hədiyəmiz var. Qızılqoyun limonatları, çeşmə suları, Belıçka tumları bu günləri hər birinizə kösa, keçə, sizi də unutmayıblar, hədiyə göndəriblər. Bu günləri bizdən burada əziyyət çəkən insanları da unutmamışıq. Hər birinizə hədiyə göndəriblər. Operatorlarımız. Bizim bir səhifəmiz də var, birlikdə səhifəsi. Bütün arzu istəklərinizi həmin səhifədən oxuya bilərsiniz. Nömrələr də bax, burada yazılıb. Hə, bu arada bizim bir təşəkkürümüz də var. Bu günləri gözünüzə gözəl görünmüşüksə və bugün bizə gələn tərif deyirsə, bunun bir ünvanı var. Yasamalda yerləşən nömrə 1 ülkənin studiyası adı ilə populyar olan Kamo Studiyaya. Və biz orada saç ustaları, təbii ki, Ülkər xanıma və Şahanə xanıma öz təşəkkürümüzü bildiririk və təbii ki, makyajımıza görə Kəmalə xanıma da çox sağ ol deyirik. Kösamıza təşəkkür edirik, keçəlimizə. Hə, mən də xalqımızı hamısını təbrik edirəm bu bayram münasibəti ilə. Mən də kösa olaraq, əsrin kösası olaraq və əsrin keçəli ilə bir yerdə gəlmişik sizinlə bahəm. Xalqımızın, millətimizin, dünya Azərbaycanlıların, dünya müsəlmanların bayramını təbrik eləməyə. Bu səmənini öz gözəl, qabarlı, zəhmətkeş əlləri ilə hazırlayan anaya sağ ol deməsəm olmaz. Buradan mən Şəlalə Nərmanın anası, əm dostu Rəna xanıma təşəkkür bildirirəm. Çox sağ olun bu səməniyə görə. Bu rəngarəng yumurtalara görə rəfiqəm Həkim Şöylə xanıma təşəkkür edirəm. Və mən də öz təşəkkürümü bildirirəm öz geyimimə görə və Röyanın geyiminə görə Xırdalan şəhərində yerləşən İnnabı Xına evinə. Xüsusilə Müsalə xanıma öz dərin təşəkkürümüzü bildiririk. Geyimimə görə Xatirə xanıma təşəkkür edirəm. Çox sağ olsun. Və təbii ki, mən də rəqqas İlhama öz təşəkkürümü bildirirəm. Çünki məhz rəqqas İlhamın qardrobundan olan geyimlərdən sizin qarşınızdayıq. Və bunun üçün deyirik, sağ olun dostlar. Sağ olaşırıq. Gələn həftə yenə sizinlə birlikdəyik. Qoy bütün süfrələriniz ruzulu, bərəkətli olsun. Ocağınız da həmişə işıq satsın. Amin deyirik. Və deyirik ki, hər həftə 19:30-da bizi izləməyi unutmayın. Çünki bu ay bayramlar ayıdır. Gələn həftə də digər bayramda sizinlə bərabər olacaq. İndisə oxuyur Sevda xanım Kazımova. Gələrdin istəsəydin, demə gələ bilmirəm mən
gələ bilmirəm mən. Atıb bu tənhalığı ölmək istədim hərdən. Atıb bu tənhalığı ölmək istədim hərdən. Tək səni tənha qoyub nəsə ölə bilmirəm mən. Tək səni tənha qoyub nəsə ölə bilmirəm mən. Bəlkə də eləyirsən bilə bilə bilmirəm mən. Məni elə ağlatmısan, daha gülə bilmirəm mən. Məni elə ağlatmısan, daha gülə bilmirəm mən. Daha gülə bilmirəm mən. Məni elə ağlatmısan, daha gülə bilmirəm mən. Məni elə ağlatmısan, daha gülə bilmirəm mən. Məni elə ağlatmısan, daha gülə bilmirəm mən. Cuz we don't care. Come, let's play.